Çox maraqlıdır ki, icra başçılarının bir qismi bu vəzifəyə yol sökməklə, daha doğrusu dövlətin yol tikintisinə ayırdığı milyonları mənimsəməklə, uğurlamaqla gəliblər. Bir icra başçılarından biri də Qubanın icra başçısı Ziyəddin Əliyevdir. Ziyəddin Əliyevin ömrünün çoxu yolda keçib. Uzun illər Bakı Yol Tikinti 1-in direktoru, Azər Yol Servis Açıq Səhmdar Cəmiyyətinin 81 saylı yol istismarı MMC-nin rəisi, Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin Bakı 2 nömrəli yol istismarı MMC-nin direktoru vəzifələrində çalışıb. Bu adam yolun hesabına milyonlar qazanıb və tikdiyi yollar da bir neçə aydan sonra dağılıb. Nəhayət 40 il yollara sökə-sökə əməkdar mühəndis olan Ziyəddin Əliyev 2017-ci ildən Qubanın icra başçısıdır və indi də Qubanı sökməklə məşğuldur. Bu adam Qubada xırda bir parka abadlaşdırmaq üçün 300-400 min xərcləyir, amma 1 milyon 700 min manat silir. Bir neçə il əvvəl Ziyəddin Əliyevin izinə Ukraynanın korrupsiyaya qarşı milli agentliyi düşmüşdü. Belə ki, Ziyəddin Əliyev Ukraynadakı asfalt zavoduna 7 milyon avro kapital qoyub. Görəsən, Cənab Əliyev 7 milyon avronu necə qazanıb? Ziyəddin Əliyev izi itirmək üçün Ukraynadakı ona məxsus alov bud şirkətinin qeydiyyat sənədlərindən öz adını çıxardaraq Ukraynadakı biznesini idarə edən Vüqar Hacıyevin adına rəsmiləşdirib. Vüqar Hacıyev isə Maliyyə Nazirliyinin Qubar ayını üzrə Maliyyə İdarəsinin rəisi Ruslan Hacıyevin qardaşıdır. Ziyəddin Əliyev təkcə yollardan deyil, hətta koronavirustan da pul qazanır. Qubadakı hər sahibkardan, hər dükkandan aylıq alır. Zərdabi qəsəbəsindəki Şadlıq Sarayı və Fayton restoranı da icra başçısındandır. Bu adamın mülklərinin, biznes obyektlərinin siyasi heç bir kitab dəftərə sıxmır. Ukraynadan tutmuş İngiltərəyə, Türkiyəyə, Avropanın böyük şəhərlərinə qədər Ziyəddin Əliyevin milyonluq mülkləri var. Görəsən, bəlli bir maaşla bu adam dəyəri 10 milyonlar olan bu varidatı necə əldə edib? Bu adam Qubada şəhər daxili yolları sahibkarların hesabına təmir etdirir, yol saldırır. Dövlətin ayırdığı vəsait isə Həzm Rabidən keçirir. Quba bələdiyyəsinin sədri Anar müəllim isə icra başçısının pul yığan adam. İcra başçısının icazəsi ilə hətta sərt karantin dövründə Azərenerjinin keçmiş şefi Etibar Pirverdiyevin mağazaları, Şahdağ Ticarət Mərkəzi gecə-gündüz işləyib. Sabiq EK naziri Hüseynqulu Bağırovun, keçmiş müdafiə naziri Səfər Əbiyevin obyektləri deyiləcək. Əsas odur ki, icra başçısının pulu verilsin. İcra başçısı Leyla Şıxlinskaya məxsus spa bərpa mərkəzini də ələ keçirmək istəyir. Bir sözlə, Ziyəddin Əliyev bütün Qubanı özəlləşdirib. İcra başçısının xanımı Donar Əliyeva da həyat yoldaşından geri qalmır. Əvvəllər Quba Mərkəzi Xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinin müdiri olan Donara xanım son vaxtlar Quba rayonunun baş infeksionisti olub. Ziyəddin Əliyevin Çexiyadakı biznesini 26 yaşlı oğlu Nicat Əlibəli idarə edir. 2017-ci ilə aid illik maliyyə hesabatına görə icra başçısına aid bu şirkətin aktivləri 15 milyon kron, yəni yarım milyon dollar civarındadır. Qeyd edək ki, Ziyəddin Əliyev bu şirkət üzərindən Bronda avtosalon və servis mərkəzi də açıb. Amma Əliyev Avropada biznesini Çexiyə ilə məhdudlaşdırmayıb. Belə ki, 22 yıl 2017-ci il tarixində Cənab Əliyev Avstriyanın paytaxtı Viyanada daha bir şirkəti qeydiyyatdan keçirib. Bu şirkətin fəaliyyət dairəsi daşınmaz əmlak, tikinti, ticarət sahələrini əhatə edir. Ziyəddin Əliyev Qubanın ən münbit torpaq sahələrini özəlləşdirib satır. Onu da qeyd edək ki, ölkədəki oliqarxların çoxu Qubanın möhtəşəm villaları, mülkləri var. Bu oliqarxlar da icra başçısına torpaq bastı pulu veriblər. Ümumiyyətlə, Əliyev qardaşları pul qazanmaq üçün hər yola gedirlər. Qardaşlardan biri Şahfələd Əliyev səfərbərliyi və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rəisinin mavini general mayordur. Xidmətdəki bütün maliyyə maxinasiyalarına cənab general baxır və hər tenderdən təmir işlərindən ot qatını alır. Bir sözlə, qardaşlar dövlət vəsaitini oğurlamaqla milyonçuya çevriliblər. Bəs görəsən, dövlətin hüquq mühafizə orqanları hara baxır? Bu sualın cavabı bizlik deyil. Bizim işimiz neqativ halları işıqlandırmaqdır. Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəlik bakok.com saytında yer alıb.